Salam əziz izləyicilər. Bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşacağım. Günar xanım bizə müraciət etdiyi zaman hər iki gözündə yüksək dərəcəli mürəkkəb miopik astigmatizmdən əziyyət çəkirdi. Dünən ona ekzamen lazer əməliyyatı icra etdim. Hal-hazırda yüksək dərəcəli görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Günar. Dünən əməliyyat olmuşam. Gülşən doktor əməliyyat edib. Təşəkkürümü bildirirəm. Çox sağ olsun. Yüksək səviyyəli bir əməliyyat olubdu. İnşallah indidən sonra uğurlu daha da yaxşı görərəm və sizlər üçün də Gülşən doktoru tövsiyə edirəm. Sağ olsun.